Bakıda suveren və pensiya fondlarının birgə investisiyası üzrə dəyimi masanın 3-cü illik iclası keçirilir. Maliyyə bazarlarında mövcud qlobal imkanlar əsas müzakirə mövzusudur. Suveren və pensiya fondlarının birgə investisiyası üzrə dəyirmi masanın 3-cü illi iclasının Bakıda keçirilməsi ölkəmizin investisiya imkanlarını tanıtmaq məqsədi daşıyır. Toplantıda müxtəlif ölkələrdən 60 təşkilatı təmsil edən 100-ədək nümayəndə iştirak edir. Dövlət Neft Fondunun icraçı direktoru Şahmar Mövsümov bildirdi ki, maliyyə bazarlarında mövcud qlobal imkanlar, investorlar arasında əməkdaşlığın inkişaf etdirmək yolları tədbirin əsas müzakirə mövzusudur. Ümumi bu suveren və pensiya fondlar tərəfindən idarə olunan vəsaitlərin həcmi 10 trilyonlara yaxınlaşır. Müzakirə olunan məsələlər hazırda dünyanın bütün maliyyə bazarlarında baş verən proseslərin təhlili, son zamanlar baş vermiş Brexitlə bağlı, yəni Britaniyanın Avropadan çıxması ilə bağlı baş verən hadisələrin maliyyə bazarlarının təsirinin təhlili, inkişaf edən ölkələrə investisiyaların, uzun müddətli investisiyaların gəlirliyinin və digər məsələlər ətrafında müzakirələr aparılacaqdır. Koreya İnvestisiya Korporasiyasının nümayəndəsi Sang Hyun Lee, Mərakeş Turizm İnkişaf Fondunun rəhbəri Tariq Sinhaji və digər çıxış edənlər bildirdilər ki, müxtəlif ölkələrdən olan investorlar, vəsaitləri idarə edən şirkətlər və beynəlxalq maliyyə institutları arasında birgə investisiya və əməkdaşlıq mühümdür. Bu istiqamətdə Azərbaycan təcrübəsini də öyrənmək maraqlıdır. Bizim üçün əsas olan məsələlərdən biri Azərbaycanda investisiya mühitidir. Biz görüşümüzdə də investisiyalarla bağlı məsələləri müzakirə edəcəyik. Belə tədbirlər bizə əməkdaşlığa daha yaxşı şərait yaradır. Bizlər arasında əldə olunan nəticələrin müzakirəsi vacibdir. Belə tədbirlərin olması imkan verir ki, fondlar bir-biri ilə daha sıx əməkdaşlıq eləsinlər. Burada olmaqla Azərbaycanın investisiya mühitini daha da yaxından öyrənmək imkanı əldə etmişik. Bu bizim üçün çox vacibdir. Təşkilatın bu ilki fəaliyyət proqramına bir kəmər, bir yol layihəsinin maliyyələşdirilməsi məsələsinin müzakirəsi daxildir. Qarşıdakı illərdə isə investisiya bankları və korporasiyalar arasında birgə əməkdaşlığın və uğurlu istiqamətlərin müəyyən olunmasına dair sənəd hazırlanacaq. Elmir Davudoğlu, Sənan Cümayət, Nərmin Xəlilova, Xəbərlər.